44 günlük vətən müharibəsinin hər anı, hər saniyəsi bizi qələbəyə bir az daha yaxınlaşdırırdı. 4 oktyabr 2020-ci il, vətən müharibəsinin 8-ci günü. Gəncənin səhəri raket zərbələri ilə açıldı. Saat 9 radələrində Ermənistan ordusu Tərtər şəhəri və Horadiz yaşayış məntəqələrinə də raket zərbələri endirdi. Saat 10:50 radələrində isə Müdafiə Nazirliyi Ermənistan Silahlı Qüvvələrinin Gəncə şəhərinə atışa tutması ilə bağlı məlumatı paylaşdı. Saat 11:40 radələrində şəhərə daha 4 yeni raket atıldı. Nəticədə bir nəfər həlak oldu, 32 nəfər xəsarət aldı. İnfrastruktura və tarixi tikililərə ciddi ziyan dəydi. Saat 15 radələrində Müdafiə Nazirliyi düşmənin zirehli texnikalarının, atəş dəstək və təminat vasitələrinin məhv edildiyini göstərən video görüntü yayımladı. Bir neçə saatdan sonra Ermənistan ordusu Ağcabədi rayonunun Sarıcalı, Ağdam rayonunun Baharlı, Çıraqlı, Üçoğlan və Bərdə rayonunun Şahvəlilər yaşayış məntəqələri intensiv artilleriya atəşinə tutdu. Şanlı ordumuz düşməndən mülki əhalimizin qisasını aldı. Prezident İlham Əliyev özünün Twitter səhifəsində Azərbaycan ordusunun Cəbrayıl şəhərini və rayonun bir neçə kəndini işğaldan tam azad etdiyini açıqladı. Müzəffər Ali Başkomandan Cəbrayıl şəhərinin və Cəbrayıl rayonunun 9 kəndinin işğaldan azad olunması ilə bağlı xalqa müraciət etdi. Bugün şanlı Azərbaycan ordusu aşağıdakı yaşayış məntəqələrini azad edib. Cəbrayıl şəhəri, Karxulu kəndi, Şükürbəyli kəndi, Yuxarı Maralyan kəndi, Çərəkən kəndi, Daşkəsən kəndi, Xorovlu kəndi, Decal kəndi, Mahmudlu kəndi, Cəfərabad kəndi. Bu kəndin sakinləri sizə müraciət edirəm. Sizin xəsrətinizə son qoyulur. Saat 18 radələrində milli qəhrəman Mübariz İbrahimovun 2010-cu ildə xeyli sayda düşmən qüvvəsini məhv edərək şəhadətə ucaldığı posta Azərbaycan bayrağının sancıldığı xəbər verildi. Suquvuşan Ağdərə istiqamətində gedən döyüşlər zamanı düşmənin 77-ci tank taborunun 4 tankı məhv edildi. 3 tankı isə qənimət götürüldü. Ermənistan silahlı qüvvələrinin Ağdərə istiqamətində yerləşən 5-ci dağıtıcı alayının müdafiə sahəsinə ordumuz tərəfindən endirilən artilleriya zərbələri nəticəsində 4 avtomobil texnikası məhv edildi. Alayın bir neçə bölməsinin şəxsi heyəti döyüş mövqeyini tərk edərək qaçdı. Düşmən çoxlu sayda itki verdi. Beləcə vətən oğulları öz qanları ilə zəfər tariximizi yazmağa davam edirdilər. Oğlum könüllü olaraq 28 gün gedib düz 9 noyabr axşam saat 4-5 qədər vuruşub, qazilərin dediyinə görə böyük süzayətlər göstərib müharibədə. Axırda da 12 əsgəri ilə bir yerdə. Və 11 gündən sonra elə bir 9 oldu. 21 günü dəfn elədik. Cəbhədəki ağır məğlubiyyəti həzm edə bilməyən düşmən yenə şəhər və kəndlərimizi raket atəşinə tutmağa davam edirdi. Günün sonunda saat 23 radələrində Xızı və Abşeron bölgəsinə 2 ədəd orta mənzilli raket atıldı. Bu hücumun qarşısı vaxtında və dəqiqliklə alındı. Beləcə bütün cəbhə boyu strateji üstünlüyü əldən verməyərək irəliləyən Azərbaycan ordusunun zəfər yürüşü davam edirdi. Böyük qələbəyə isə hələ 36 gün qalırdı. Niftulla Məmmədli, Aydan Əliyeva, Nuran Ələkbərli, Rövşən İlyasov, ASTV Xəbər.